Sumqayıt Şəhər İcra Hakimiyyətinin və Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatının birgə təşkilatçılığı ilə şəhərin 70 illiyinə həsr olunan silsilə tədbirlər davam etdirilir. Növbəti tədbir Təmizlik Departamentində baş tutub. Açılış nitqi ilə çıxış edən Departamentin abonent şöbəsinin müdiri Talih Qəhrəmanlı bildirib ki, 2019-cu ilin noyabr ayında Sumqayıtın şəhər statusu almasının 70 illiyi tamam olur. Sumqayıt, yarandığı dövrdən etibarən müasir sənaye şəhərinə çevrilmək istiqamətində qazandığı uğurların miqyasını ildən ilə genişləndirərək parlaq inkişaf yolu keçib. Yeni Azərbaycan Partiyası Ərazi İlk Partiya Təşkilatının sədri Ramil Fərəzli öz çıxışında qeyd edib ki, Sumqayıtın tarixinin ən əlamətdar səhifələri xalqımızın ümumilli lideri Heydər Əliyevin adı ilə bağlıdır. Məsulu öndərin diqqət və qayğısı sayəsində hələ ötən əsrin 70-80-ci illərində Sumqayıtda xüsusən neft və kimya sənayesinin sürətli inkişafı üçün geniş imkanlar açılıb, zamanın tələblərinə uyğun texnologiyalar əsasında yeni-yeni istehsal sahələri istismara verilib. Yeni Azərbaycan Partiyası Sumqayıt təşkilatının şuuru üzvü Qeybulla Babayev diqqətə çatdırıb ki, Respublikamızın dövlət müstəqilliyinin bərpasından sonra Sumqayıt şəhəri özünün sosial-iqtisadi yüksəliş sənəlaməsini zənginləşdirməkdə davam edib. Sumqayıt şəhəri elmin, təhsilin və mədəniyyətin ümumi tərəqqisi işinə bu gündə layiqli töhfələr bəxş edir. Davamlı yeniləşən Sumqayıtın hazırki sosial-iqtisadi mənzərəsi və elmi-mədəni həyatı Azərbaycanın müasir nailiyyətlərini özündə dolğun təcəssüm etdirir. Yeni Azərbaycan Partiyası Sumqayıt Təşkilatının şuuru üzvü Ucal Qasımov şəhərdə həyata keçirilən abadlıq quruculuq işlərindən geniş bəhs edib. Elvin Qudratov, Şəmistan Fikrətli, Elburus İsmayılov, Dünya TV.